Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi emektar artist Ağalar Bayramov hastaneye yerleştirilib. İqazın məlumatına göre Respublika Klinik Hastanesinin direktorunun köməkçisi Günay Quluzadə APA'ya açıqlamasında bildirib ki, kirayetçinin müalicəsi devam edir. Hastanaya getirilendə təzyiqi çox yüksək idi. Baş gicəllənməsi, ürək bulanması var idi. Müayinələrdən sonra müəyyən oldu ki, beynində qansızma var. Şöbəyə yerləşdirdik. Müalicələr sayəsində artıq səhəti normallaşır. Ən qısa zamanda evə buraxılacaq.